Ve indi bizi Naxçıvan'dan ayıran təxminən 40 ya 46 kilometr dəmir yolu ilə geçsək, sərhədlə geçsən bir məsafə, Ermənistanı İrana bağlayan məsafə. O vaxtları hətta Zəngəzur Ermənistana verilən zamanda o qədər deyildi. Biz buna xəritə ilə baxırdıq. O təxminən 10 kilometr olubdur o araza çıxış. Ama sonra o tərəfdən Naxçıvandan Naxçıvana daxil olan kətlər əlindən alınıb. Bu tərəfdən yəni bu Zəngilan, o vaxt Zəngilan deyildi, o vaxt Cəbrail qəzası hesab olunurdu. Bu tərəfdən bunları alaraq, Ermənistana qataraq 10 kilometrin gəliblər 46 kilometr.